Salam, xoş gördük sizə əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışı ilə bir daha görüşünüzə gəlmişik. Bugün biz Güney Azərbaycan ədəbiyyatından danışacağıq və çox dəyərli bir bu sahə üzrə mütəxəssisimiz, tanınmış alimimiz, filologiya üzrə fəlsəfə doktoru, dosent Həvənə xanım Məmmədli bugünkü verilişimizə qonaqdır. Həvənə xanım, xoş gəldiniz. Təşəkkür edirəm. Mən təşəkkür edirəm verilişimizə gəldiyinizə görə. Soydaş proqramının bugünkü buraxılışı haqqında, yəni qısaca anons verdik əziz izləyicilərimizə. Yəni bugün biz Güney Azərbaycanda ədəbiyyatımızın durumu haqqında, şübhəsiz Quzey Azərbaycanda Güney haqqında hansı çalışmalar var? Sizin timsalınızda, yəni Güney Azərbaycan ədəbiyyatını burada həm elmi səviyyədə öyrənən çox az alimlərimiz var. Və buna görə də, yəni mən də bir Güneylilər adından, yəni özüm həm də Güneyli hesab etdiyim üçün sizə təşəkkürümü bildirirəm verilişimizin əvvəlində. Və istəyərdim ki, Pərvanə Məmmədli, bizim alimimiz, Güney Azərbaycandakı ədəbiyyatın durumu haqqında verilişimizin əvvəlində bir neçə kəlmə ilə məlumat versin. Əvvəla, dəvətiniz üçün bir daha təşəkkür edirəm. Söhbət ki, Güney Azərbaycandan düşdü. Ümumi ədəbiyyatdan bağlı bir söhbətlərimiz olacaq. Mən ustadım Dr. Cavad Heyətin bir kəlməsini xatırlatmaq istəyirəm. O deyirdi ki, bizim ədəbiyyat, elə bir ədəbiyyatımız var ki, dünyada elə bir millət yoxdur ki, onu belə bir ədəbiyyat olsun. Bu, həsrət ədəbiyyatıdır. Yəni, bu həsrət ədəbiyyatı bizi, dərdlərimizi bölüşdürməyə imkan veribdir və bizim mənəvi birləşməyimizə xidmət edibdir. Deməli, bax, bu həsrət ədəbiyyatı, bu bölünməmiz 200 ildən artıqdır, amma bunun ədəbiyyatda deməli, yerin tapması, əks olması ötən əsrin 40-cı illərindən sonra olubdur. Artıq hamı bilir ki, Sovet qoşunları ona daxil olanda Azərbaycan ziyalıları da getmişdi və onlar görevləri var idi və misiyaları var idi ki, Azərbaycan ədəbiyyatını ideologiyanın orada yaymaqla bərabər, yəni ki, xalqı yaxınlaşdırmaq üçün, öyrənmək üçün ədəbiyyat tədbirləsin. Amma onlar lazım olandan da, gərəkdiyindən də çox işlər gördülər və sevdirdilər, öyrəndilər, ədəbiyyat daha yaxından öyrəndilər və yəni Mirzə İbrahimov, Süleyman Rüstəm, bir çox ziyalarımız əvvəl Qılman İlkin. Qılman İlkin, Cəfər Xəndan, yəni Mehdi Hüseyin, onlar çox böyük işlər gördülər. Bir də bir şey deyim, mən həmişə danışıram, amma bir dəfə ortalığa qoyacağım. Bu, Süleyman Rüstəm proletar yaşısı olubdur. Onun haqqında, yəni ki, çox təzadlı fikirlər də var. Amma onu da deyim ki, Cənub lirikasının ən gözəl belə şeirlərini, əsərlərini ortalığa qoyan Süleyman Rüstəm olubdur. Elə, belə deyək, həsrət ədəbiyyatı da mən bununla araşdırmalar aparmışam. Deməli, elə 40-cı illərdən başlayıbdır. Vətən yolunda qəzetində Mirzə İbrahimovun redaktor olduğu və həm özdə əvvəlcə şimaldan gələnlər orada çıxış edirdi. Sonra isə canublular cəlb elədilər. Çox gözəl, belə deyək, örnəklər var orada, birliyi də əks etdirən və onların o bədii təfəkkürünü ortalığa qoyan, onunla da paralel olaraq Rəsul Rzanın burada hazırladığı və Təbrizdə nəşr olunan əsgərli və nəşr olunan Azərbaycan jurnalı. Çox gözəl bir nəfis jurnalı idi. Pərvanə xanım, daha qlobal yanaşdığınız məsələ, yəni 20-ci əsrdə ədəbiyyatımız, Güney Azərbaycanda ədəbiyyatımızın formalaşmasının məhz təsirət ədəbiyyatından qaynaqlandığını işarə elədiniz. Mən qatılıram bu mövzuya təbii ki. Nəzərə alsaq ki, Pəhləvilər dönəmində dilimizə qarşı baskılar indikindən qat-qat artıq idi və həmin dönəmdə ideoloji tərəfindən asılı olmayaraq buradan gedən şairlərin və orada olan şairlərin, məsələn, Məhəmməd Biryanın timsalında olan şairlərin dilimizlə bağlı yaratdıqları əsərlər gerçəkdən həm də bir dirəniş idi, yəni dilimizin yaşanması üçün. Ona görə buradan gedənlərin siyasi mövqeyinə asılı olmayaraq dilimizin yaşaması açısından gördükləri işlər, özəlliklə 45-ci ildə, 46-cı ildə gördükləri işlər misilsizdir və buna tarixin həmin o anı prizmasından baxmaq daha ədalətli olardı.
siz çox gözəl, yəni həsrət ədəbiyyatından başladınız və həsrət ədəbiyyatından başlanan o yol bugünümüzə qədər öz nümayəndələrini yaşadıb, yaratmışdı. Yəni, məhz həsrət ədəbiyyatı idi ki, Azərbaycan ədəbiyyatına sonralar Bulud Qaraçorlu, Səhəndi, Məhməd Rza Şəhriyarı, Həbib Sahiri, yəni o böyük duhanı onları təqdim etdi. Mən istəyərdim ki, biz həsrət ədəbiyyatından sonraki dövmə də işarə eləyək və bugünkü günümüzdə olan durumu dəyərləndirəsiz. Elə mən də yol alıb gələcəkdim. Siz bir daha xatırlatdınız. Deməli, bu, belə deyək də, 78-79-cu illər inqilabı, Bəhmən inqilabı ki, baş verdi. Ondan sonra, yəni, böyük, bu öz ədəbiyyata da, mədəniyyətə də tövbələrini verdi. İlla ki, ilk 2-3 ildə misli görülməmiş Azərbaycan mətbuatında bir, belə deyək, canlanma yarandı. Biraz da belə intiba dövrünü keçirdi mətbuat. Həmin o mətbuat səhifələrində də Azərbaycan ədəbiyyatının gözəl örnəkləri çap olundu. İllərlə belə sandıq ədəbiyyatı dediyimiz ədəbiyyat, oradan rəngi saralıb sorulmuş və gizlədilmiş. Bax, o ədəbiyyat artıq özünə həmin qəzet və jurnallarda yer tapdı, çap olundu. Amma bunun biraz ömrü az çəkdi, müəyyən səbəblərdən. Əsas da səbəblərdən biri oldu ki, müharibə başladı, bir 10 illik müharibə. Belə deyək, bir 80-ci illərdə, 90-cı illərdən başlayırıq. 90-cı illərdə də bizim üçün əlamətdardır. Yəni, 91-ci ildə biz müstəqilliyimizi əldə etdik. Və əsasən, belə deyək, ədəbiyyatda canlanma 90-cı illərdən sonra görünür. Fərhanə xanım, mən burada bir fikrimi bildirmək istəyirəm. Siz haqlısınız, yəni 1979-cu ildə İslam inqilabından sonra, hətta bunu Dr. Cavad Heyət özü də dəfələrlə qeyd edib, sizin müəlliminiz bizim çox möhtəşəm şəxsiyyətimiz ki, 79-da nisbi azadlıq yarandı, qəzetlər, kitablar çap olunmağa başladı, amma 80-ci ildə müharibənin başlanması ilə paralel olaraq eyni zamanda İranda yaşayan digər qeyri-fars millətlərin ədəbiyyatına da bir yasaq gəldi. Yəni, çünki bu həm də siyasi proseslərdən doğardı. Bu, təbii ki, sizin mövzu deyil. Amma biz Təbrizdə baş verən olayları yaxşı xatırlayır. Bütün bunlar bu prosesi bir növ tormozladı. Və siz qeyd etdiyiniz kimi, gerçəkdən bir 10 il fasilədən sonra Quzeydəki proseslər, yəni bu, Azərbaycanın müstəqillik qazanması yenə də bir impuls verdi Güneydə. Yəni, yəqin mənlə razılaşarsınız bu məsələdə. Doğrudur. Bəli, 90-cı ildən davam edək, Fərvanə xanım. Mən sizin sözünlə bağlı nəyə deyə bilərəm? Bəli, o proseslər küçül çəkdi. Amma bu millətçi qüvvələr ki, var idi, yəni ki, fars millətçiləri, belə deyək, onlar sıxışdırmağa başladılar, milli fikirli ziyalıları və bunun qarşısını almağa başladılar. Yəni, tək Azərbaycan türklərinə qarşı yox, orada yaşayan kürdlərdir, nə bilim, beluçulardır. Orada biz ki, İran çox millətli dövlətdir və orada yaşayanlara qarşı, onların ədəbiyyatına qarşı artıq, belə deyək, o köhnə yanaşmaya biraz da yeni don giyindirilərək öz işlərini görürlər. Amma təəssüflər olsun ki, bütün bunlar İslam Respublikası çərçivəsində baş verirdi. Bunlar üzücü hal idi. Bəli, bəli. İndi qayıdaq 90-cı illərdə təbii ki, bu müstəqillikdən sonra aradan sərhədlər açıldı, sonra artıq internet şəbəkələri yarandı, artıq güneydəki soydaşlarımız gedib gələ bilirdilər Butaya, sonra seyr edə bilirdilər tək Azərbaycanı, yox, qardaş Türkiyəndə və bütün dünyanı və bu təbii ki, bu bir gəlişməyə səbəb oldu ədəbiyyatda, mədəniyyətdə, ümumiyyətlə onların siyasi, ictimai təfəkküründə böyük dəyişiklər yaratdı. Bir də istədiyim, o zamanlar 97-ci ildə bir İran Cumhurbaşqanı yeni fikirli Məhəmməd Xatəmini deyirsiniz. Xatəmini deyirəm. O gəldi və artıq nisbətən islahatçı idi. Və bundan da yararlandılar. Daha çox gənclər yararlandılar. Yeni, belə deyək,
Hətta institutların, universitetlərin tərkibində qəzet və jurnallar çıxdı, öz fikirlərini orada deyə bilirdilər. Yəni ki, buna şərait yaradılırdı. Şeir əncümənləri yarandı, bəli, dərnəklər yarandı. Bəli, mən düşün ki, maraqlı, canlı şahidiydim o prosesin. Çox gözəl. Özdə, o zaman bu, bilirsiniz ki, bütün dünyada bütün siyasi mədəni hərəkətlərinin önündə gənclər gedir, doğru, tələbələr gedir. İranda da belə oldu və İranda həmişə onlar böyük qüvvə olublar və bu tələbələr həm də ki, milli boşluqlar var idi, onlardan təsirlənmişdilər və onlar çox işlər görməyə başladılar bu sahəni, yəni ki, doldurmaq üçün işlər görməyə başladılar və belə deyək də, etap-etap orada sonra ümumiyyətlə, həmən 2000-ci illər gəlir, 2000-ci ildən sonra belə deyək, Babək artıq milli dirəniş simvoluna çevrilmişdi, siz məndən yaxşı bilirsiniz. Doğru. Və bunu hər il Babəkin doğum günü gedib Babək qalasını... 2005-ci ilə qədər o proses davam edərdi, amma yenidən hakimiyyətə mühafizəkarların gəlməsi ilə Mahmud Əhməd Nəcərin seçilməsi ilə o proses dayandı. Yəni, çox maraqlıdır ki, zaman-zaman bunlar bir-birinə əvəz edib. Yəni ki, bu belə deyək, etirazlar, daxil etirazlar, sonra həmişə də gənclər başında gedirdi. Ondan sonra bir karikatura belə deyək, 2006-cı ildir, doğrudur. Bəli, 2006-cı ildə ondan sonra qaldılar, küçələrə töküldülər gənclər və tək Cənuba, Güney Azərbaycanın bütün şəhərlərində ona dəstək oldular. Doğrudur. Sonra ziyalıların prezidentə ünvanlanmış məktubları var idi, yüzlərlə ziyalılar imzalandı, o məktubu imzalandı ki, bu baş verən, yəni ki, anlaşmazlıqdırmı, nədimi, yəni ki, millətə qarşı olan təkramizdir, hörmətsizlik idi. Bəli, hörmətsizlik. Sonra bir traktor bumu da vardı, traktor komandası. Bu da dünya, belə deyək də, dünyada bəlkə də analoqalı olmayan bir hərəkatdır. Adətən futbola baxmağa gedəndə belə azarkeşlər gedir. Amma Güney Azərbaycanda bu bir növ, belə deyək də, etirazlar səslənir. Simvollaşdırılmışdır. Simvollaşdırıb da, tribunaya çevrilir, bir meydana çevrilir. Bunu özdə, düzdür, səhv eləməsək, İspaniyada basqların belə bir... Barcelona'nın bağlıdır, o düşüncə olur. O da ancaq, hə. Yəni ki, onlar da etirazlar. Fərvan xanım, siz maraqlı nədir? Biz hələ veriliş başlamamışdan... Bu hələ də davam eləyir. Aha, buyurun, davam edin. Sonra belə, yenə də Urmiya Gölü artıq 2008-də başladı. Urmiya Gölünü görür. Siz mən onu nə deyim, sözlü qüvvət olaraq onu demək istəyirəm ki, biz bugün Güney Azərbaycanda ədəbiyyatın durumundan danışırıq. Amma maraqlıdır, Güney Azərbaycan bəlkə də analog olmayan bir coğrafi məkandır ki, ədəbiyyat ictimai siyasi proseslərlə yanaşı gedir və ədəbiyyatda bilavasitə millətin durumu, onun sosial bəlaları, onun milli problemləri öz əksini tapır. Yəni, tarixən də belə olur. Mən Güney Azərbaycanda olanda da milli proseslərdə, özür istəyirəm, elə əsas öndə gidənlər şairlər, ədəbiyyatçılar idi. Bəli. Yəni, hətta bunu biz Quzeydə də görmüşük. Bu, ona dəlalət edir ki, şairlər və ədəbiyyatçılar günün nəbzini tutmağı bacarmalıdırlar və xoşbəxtlikdən Güney Azərbaycanda bu proses hər zaman aktiv olublar bu proseslərdə və bununla qürurlanmağa dəyər. Mən bunu demək istədim ki, yəni bugün də baxsaq Güney Azərbaycanda əsas prosesə hərəkət verici qüvvələri elə tutaq ki, şair olmayan da nəsə bir yazır. Çünki onun içərisində bir vətən sevgisi var. Vətənə olan sevgisini bugün yalnız ədəbiyyatla, şeirlə və nəsrlə göstərə bilir və bugün də o prosesi sivil qaydada öz etirazlarını onunla göstərə bilirlər. Mən bunu demək istəyirdim. Doğrudur. Şərikləm sizdən. Deməli, o gənclər ki, meydana atılmışdı, həmən illərdə yaranan və belə deyək də, lap inqilabın ilk illərində yaranan ədəbiyyat daha çox meydanlarda yarandığından belə azadlıq ruhlu şeirlər idi. Onlarda daha çox belə deyək, müraciət, xitab, şuar səslənirdi. Artıq amma 2000-ci illərdən sonra bu elə bir ki, bu da öz dövrünü yaşadı. Və gənclər, yeni gənclər artıq biraz da belə deyək, belə dünya avantqard belə
xarakterli şeirlər yazmağa başladılar və həmin o daşlaşmış bir ədəbiyyatda özünə yer köhnəlmiş o qəliblərdən çıxmağa çalışdılar və onlar artıq fəlsəfə düşündürücü, milli şeirlər yazmağa başladılar, milli kimlik axtarışına çıxdılar və bütün bunlar yeni bir direniş, müqavimət ədəbiyyatına yol açdı. Xanım, siz mənlə yəqin razılaşarsınız ki, Güney Azərbaycanda bugün gənclik sanki müasir şeirə, Azərbaycanda ona ax şeir deyirlər, güneydə ona şeir no deyirlər də, yeni şeir deyirlər. Yəni fars dilindən tərcümədə, yəni onun ki bariz nümunələri var güneydə. Məsələn, güneydə gənclərin yeni şeirə keçidi, bir o fəlsəfi cəryanın şeirə gəlməsi, ictimai siyasi düşüncənin şeirə gəlməsi, bir də sanki qəzəlin mühafizəkarlığından qurtulmalıdır. Yəni belə bir mən onu müşahidə etmişəm. Siz mənə razılaşarsınız bununla? Bəli, bəli. Təbii ki, biz çox mən antologiya tərtib elədim. Orada bir 100-ə yaxın bir qarışıq idi. İndi tək şeir deyil. Yəni həm poeziya var, həm də nəsr nümunələri var. Oradakı belə deyək, 90-cı illərdən sonra da çox 2000-ci illərdən sonra yaranmış ədəbi nümunələrdir. Və orada da baxanda həm orada xalq təfəkküründən gələn, sonra klassik işdən qayraqlanan, eləcə də dünyada yeni şeir axınları var. Onu təmsil edən, ondan örnək götürən şeir nümunələri var. Burada qəzəllər də var. Qəzəllər, məsələn, baraz qəzəllər yazır, müasir qəzəllər yazır. Doğru. Artıq qəzəlin yeni məzmunlu, yəni ki, fikirlər var burada. Ümumiyyətlə, bir şey deyimsə, məni nə cəlb eləyib, bu yeni yaranan ədəbiyyat güneydə çox məzmunluğu ilə seçilir. Yəni, məzmun qıtlığı yoxdur orada. Sonra üslub çeşidliyi də var, baxmayaraq ki, gənclər. Sonra forma müxtəlifliyi. Həm də ki, çox gözəl haldır ki, onlar dünya ədəbiyyatını izləyirlər. İstəyir bizim quzeydə yaranan ədəbiyyat vasitə çevrilmiş kitablar vasitəsilə Türkiyədəki ədəbiyyatları oxuyurlar, farsça oxuyurlar, o dünyanın deməli məşhur yazıçılarının şairlərin əsərlərini oxuyurlar və bu zaman insaf xatirinə demək olar ki, farsçaya tərcümələr var. Çox özü bəli, bəli, çox özüdə, bəli. Və bu zaman gənclərə xas olan bir cəhət odur ki, onlar belə deyək, oxuyanda mənimsəyirlər, bu zaman təqlid də olur. Təqlid bütün tarixdə tanınmış yaxşı şairlər kimi keçirlər. Ondan sonra özünü tapana kim olur? Tapandan sonra artıq öz üslubları olur bunların, amma artıq mükəmməl olur. Çünki bunlar seçirlər, arayırlar. Bir də çox gözəl bir belə deyək ki, faktı ki, orada güneydə şeir tərcümələri var. Başqa dillərdən, fransızcadan, farsçadan, lap elə İstanbul türkçəsindən. Yəni ki, bu zaman həm onlar püxtələşirlər, həm də birbaşa həmin şeirləri Azərbaycan türkçəsindən tərcümə edirlər. Bu çox gözəldir. Və dili də mənimsəyirlər və bu zaman indi antologiyadan danışdıq, mən bir çox hallarla qarşılaşdım. Bu internetin yayılması, hamının əli çatır, bu gözəl şeydir. Amma biraz, bilirsiniz, ədəbiyyatda, ədəbi dildə biraz pintilik də olur. Saldılmış, sonra dərinə getmirlər, məsələn, türkçəsindən oxuyanda onu şeirə gətirirlər. Bu onlar amma bunun internetdən bağlılığı nədir? Yəni o qeyd etdiyiniz. Bağlılığı odur ki, oxuyurlar, mənimsəyirlər və yazanda da artıq onu yazılarına gətirirlər. Yəni biraz səthi olurmu durum? Bəli, səthi olur. Və bəzən tutaq ki, Türkiyədə ola bilər ki, bir sözü xalq arasında işlətsinlər ya bir jargon olsun, belə deyək. İfadəmə gömək üzr istəyirəm, onu öz ədəbiyyatlarına gətirirlər. Türkiyədə çox ədəbiyyata girmir. Yəni, belə-belə, mən bunlardan antologiyanı hazırlayanda üzləşdim. Amma başqa hallar da var ki, amma çox müsbət hallardır ki, xalq dilindən yeni terminlər gətirirlər, diyalektlərdən götürülmək. Bax, buna çox ehtiyacı var. Və bu zaman təsəvvür edin, mən bu kitabda şeirləri
həm əskərliklə çevriləndə lap elə hazır latınla çoxlu saytlar var idi, kitablar vardı onların işləyəndə və mən məcbur oldum ki, bir sözlük də tərtib edeyim. Sözlüyün də sayı bir 400-ə qeyb çıxırdı. Orada sözlüklə bərə şərhlər də var idi ki, bizim oxucu oxuyanda onu təbii ki, anlamayacaqdı. Bu dialekt fərqləri var təbii ki, bizdə. Yəni, onları çalışdım. Sonra şərhlər orada tanımış, amma burada az tanınan və tanıdım, hələ tanınmayan onların da şərhini verdim. Bir də özlərinlə əlaqə saxladım ki, bu sözlər haradandı, bu mənası. Bəzən özləri də çaşıb qalırdılar ki, bəs sonra bir şey də deyim, bu yenə də bu televiziyayla filmlər seyri olunur. Türkiyə filmləri, bəli, bəli. Türkiyədə. Sonra başqa, yəni oradan da gələn kəlmələr. Türkiyə, yəni uydu ilə, peyk vasitəsilə Türkiyə izlənilir. Pərvanə xanım, mən sizin kitablarınız haqqında sual verəcəm. Mən əziz izləyicilərin nəzərinə çatdıram ki, Pərvanə xanım öz yaradıcılığının əsas bölümünü məhz Güney Azərbaycan ədəbiyyatına həsr edir və ondan artıq Güney ilə bağlı kitabı var və onlar haqqında danışacağım. Amma mən istəyərdim ki, bugünkü Güney Azərbaycandakı ədəbi şəxsiyyətlər, məsələn, kimlər var bugün biz dünya səviyyəsinə çıxmalı ya bugünləri ədəbiyyatın keşiyində gerçəkdən dayanaraq, möhkəm dayanaraq Güney Azərbaycan ədəbiyyatının sütunları olan kimlər var bugün əziz izləyicilərimiz üçün də yəqin maraqlı olardı və sonra sizin kitablarınız haqqında danışmaq istəyirik. Bugün, yəni ki, çoxdurlar, valla, mən kimləri deyim, bax, Səhəndi, Sahirdi, hansı ki, az bizdə təbliğ olunub, araşdırılıbdır, Həmid Nitqidir, Əli Təbrizlidir, və bir çoxları, bugün yəni yaşayan, klasik... Bugün yaşayanlardan kimləri qeyd edir? Bugün yaşayanlardan, məsələn, Rıza Bərahani, hal-hazırda o Kanada'da yaşayır. Kanada'da, bəli. Deməli, bizdə tanımırlar Rıza Bərahanini. Türkiyədə onu çevirdilər şeirlərini, kələbəkləri ayırdı. Amma nəsli də çox güclüdür. Çox güclü nəsli var, belə deyək. O, ümumiyyətlə, Rıza Bərahani İranda yeni ədəbiyyat, yeni tənqidin banisi sayılır. Doğru. Atası deyirlər ona. Ümumiyyətlə, İran ədəbiyyatının. Amma Rıza Bərahaninin yaradıcılığı əsasən fars dilində olub. Fars dilində olub. Bə. Və onun özü də gözəl qələmi var və publisistik yazılarına Qızıl dönüb. Qələm təşkilatının da səhv etməmizi Kanada'da rəhbəri olub. Pen klubun rəhbəri olub. Kimin üçüncü illəri səhv etməmizi. Bəli. Hətta onu Nobelə də təqdim ediblər. Nobel mükafatına da vaxtı ilə təqdim. Lauriyat olub. Bəli, lauriyat olubdu. Əsərlərini İstanbulda bitirib universiteti, ingilis dili üzrə. Və o sonra elə olub ki, bu biraz siyasi məsələlərlə bağlı başı çox çəkib və Amerikada gedib, ingilis dilini çox gözəl bilirdi, orada dərslər deyib, gedib gəlmələr çox olur. Amma əsərlərini çox maraqlıdır ki, bu deməli farsça yazır, çünki bunun təhsili farsça olubdur. O təbiidir və ingiliscə də yazır. Və onun əsərləri, belə deyək, bəzəsi farsça yazdığı əsərlər ingiliscəyə tərcümə olunub, fransızcaya tərcümə olunub. Mən özüm biraz ingiliscə bələdəm. New York Times qəzetində mən onun haqqında resenziyalar oxumuşam. Çox gözəl də resenziyalardır. Yəni, gerçəkdən bu Güney Azərbaycan üçün deyil, bütün Azərbaycan üçün də qürur gətirən bir şəxsiyyətdir. Rıza Bərahani haqqında Güney Azərbaycanda çox tanıyırlar. Özəlliklə, orta nəsil onun əsərlərini oxuyub, yəni 70-ci illər, 60-cı illərdən üzübəri bir güneydə, ümumiyyətlə İran ədəbiyyatında Cəlal Ali Əhməd daha çox populyar olduğu üçün Rıza Bərahani artıq Cəlal Ali Əhməddən də daha güclü qələmə sahib kimi bir şəxsiyyət. Bu gerçəkdən bir Azərbaycan türkləri üçün qürur gətirəndir. Güney Azərbaycanın özündə bugün ədəbiyyatımızla bağlı, nəsrimizlə bağlı, şeirimizlə bağlı kimlərin adını çəkə bilərsiniz ki, bugün gerçəkdən əsərləri... Rüfət bə, sağ üçün çox sağ olun. Rıza Bərahəndən bir şey də deyim ki, hə, buyurun, buyurun. O cid-cid kitablar yazıb, o ssenariləri var, səhnələrə qoyulur, yəni Avropada da, Amerikada da. Amma onun əsərlərini çox maraqlıdır, yazır, şeiri türk olur. Sonra yuxu görmələr olur, onu götürür, elə bil ki, dırnaqda türkçə verir, Azərbaycan türkçəsində verir.
əsərlərin qəhrəmanının adları türkçədir. Yəni bu onu türk təfəkkürü və şey. Ondan bir xatirə danışdılar ki, doktor Bərahəni, Rıza Bərahəni deyib ki, mənə sual verdilər ki, ingiliscədə türk aksentim var. Dedim, o mənim hüviyyətimdir, o mənim varlığımdır, kimliyimdir. Yəni bu mənim üçün qürur gətirən yerdir. Bu gerçəkdən yəni o insan haqqında ən xoş sözlər haqq edir Rıza Bərahəni. Yəni Tanrıdan onu ömür istəyirik ki, hələ də qələmi işləyir, hələ də vətən üçün və həyatının artıq bu bölümündə daha çox ana dilimizlə bağlı araşdırmaları var, yazıları var. Ona görə bu gerçəkdən bizim üçün fəxirdir. Və mən istəyərdim Güney daxilindəki yazarlarımız haqqı. Biz elə bir ki, bir qoşa, quşun bir qanadından danışıq, o birisini də Qulam Hüseyin sahibində. Əlbəttə, ruh şad olsun. Bəli. Ruh şad, özdə ki, heç 50 yaşına çatmamış bu adam ömrün dəyişir və dünyada, belə deyək, bir ədəbiyyatımızı tanıdıb. Onunla bağlı sizin kitabınız var. Bəli, kitabım da var. Mən ehtiyac hiss elədim ki, onu niyə rusçaya tərcümə olunubdur, fransızcaya tərcümə olunub, niyə Azərbaycan türkcəsinə tərcümə olunmasın. Düzdür, güneydə bunlar var idi, bu işlər görülmüşdü. Amma bizdə yox idi. Mən onu çalışdım, bir altı belə nəsr parçası var idi, onları belə öz əlifbamıza çevirdiyim izahlardan, şərhlərdən bərabər. Mən nəyi demək istəyirəm? Bax, bu məsələlərlə bağlı Qulam Hüseyin Saidi deyirdi ki, mən bir il Pişəvərinin məktəbində oxudum, qoyduğu məktəbdə, ana dilində. Və mən o zaman, o zamana kimi məktəb mənim üçün elə bil ki, anamın qucağından 5-6 yaş, 6-7 yaşında gedirdi uşaq. Alıb elə bil mənə başqa bir yəcüc-məcüc yaşayan adıya təhvil verirdilər məni. Və mən orada işini anlamırdım. Və mən o məktəbdə oxuyandan sonra bunları duydum. Və ömrümün axırına kimi deyir, məndə bir ağır qaldı ki, öz dilimdə niyə yaza bilməli. Düzdə o bir dənə əsərini yaza bildi, Qurdlar əsərini. Qurdlar, mən oxumuşam onu. Onu səhv etməmcə Səid Muğanlı buraxmışdı onun. Bəli, bəli. Aha. O əsəri yaşamaqda buraxmışdı. Bəli, bəli, yaşamaqda. Səid Muğanlı, hə, el işlərdə sağ olsun görür. Yəni ki, onu demək istəyirəm ki, onun da əsərləri İran kinematografiyasının bugün öndə getməsinin əsas səbəblərindən biri də Qulam Hüseyin Saidi ilə bağlıdır. Doğru. Öküz filmi var. Farsça yəqin baxmışsınız sonra. Qal. O gözəl, o postmodernist üslubdan, hələ o dövrlərdə. Parisdə onun əsərlərini səhnəyə qoyurdular. Yəni ki, bir... Xüsusilə Sorbon Universitetində ondan bağlı araşdırmaların aparılmasını mən şahidiyəm. Yəni, mən özüm dostlarımızdan biri bundan bağlı araşdırma apardı. Yəni, Qulam Hüseyin Saidi fransız ədəbiyyatçılarının, tədqiqatçılarının nəzər nöqtəsində olan bir bizim yazarımızdır. Onda ruhu şad olsun. Bir də onun bir dənə əsas gördüyü iş var idi ki, o pantomim yazırdı. Məxsusi, özəlliklə xalqı üçün. Və o deyirdi ki, mən səssiz, o vaxtlar səssiz filmlərə baxanda görürdüm ki, orada biri çıxıb Azərbaycan, ya ümumiyyətlə türkçə olmayan filmlərdə bir Azərbaycan türkü bir çocuq çıxırdı orada, tərcümə edirdi ki, belə-belə. Ya da ki, səssiz filmlərə baxanda bu savadsız hal onu daha yaxşı başa düşürdü. Doğru, yəni ki, doğru, əlbəttə. Başqa dili bilməyən. Və mən də pantomimi ona görə yazdım ki, yəni ki, orada artıq qabda da o hiss olunur. Yəni ki, dilə ehtiyac yoxdur. Mənim xalqım yəni başqa dilə dili yasaq olsa da belə, yəni öz mesajını çatdıra bilir şübhəsiz. Bəli, ki, baxsın, yəni ki, bilsin ki, nədir bu, piyes nədir, teatr tamaşası nədir, pantomimlə göstərirdi. Sizin sualınıza qayıdaq. Bugün belə deyək, yenə də qayıdıram mən bu antologiyada mən gördüm ki, artıq gələcəyə ünvanlanan ədəbiyyat yaranır. Kitab eləyən gənclərimiz var. Yeni modernist, postmodern yazarlar yetişir. Gənc olmaqlarına baxmayaraq. Və bu zaman təbii ki, əsas motiv ana dilidir, milli kimliyə axtarışıdır, sonra vətəndir. Bunlarla yanaşı olum, ölüm, belə fəlsəfə anlamda götürsək. Sonra daxil isyanlar, itirazlar, bunların hamısı müqavimət, direniş ədəbiyyatı yaradır.
Bunların da çoxlu nümayəndələri var. Mən onların adlarını çəksəm qorxuram, vaxtımız çatmayam. Onların, məsələn, çox gözəl nümayəndələri var. Bu gün yetişir. Məsələn, Səhər xanım Rəhizadə var. Hə. O bax, bu işi o başlattı. Doğrudur. Yəni ki, və ondan sonra onu ona yol, onun yolunu gedənlər oldu. Və onların bir qismi də Avropada, Amerikada yaşayır. Məsələn, Hüseyn Süleymanoğludur. Sonra Ləvaydı, Amerikada yaşayır. Sonra Əziz Səlamidi. Və bir çoxları da Təbrizli, Məhəmməd Rıza Təbrizlidir. Bir də bu bu zaman onlar başqa bir işdə görürlər və çox önəmli olan bir işi də görürlər. Onlar Azərbaycan ədəbiyyatını orada tanıdırlar. Oranın ədəbiyyatında Azərbaycan dilini Türkçəsinə tərcümə edirlər. Məsələn, Almancadan Əziz Səlami çox gözəl deməli, onların Alman ədəbiyyatını Azərbaycan Türkçəsinə çevirirdi. Bu işi ümumiyyətlə bizdə ümumiyyətlə bu ədəbiyyatların tanıdılması, antologiyanın antologiya şəkildində tanıdılmasını əsrimizin keçən əsrin ortalarında Həbib Sahir görmüşdü. Bu Qaraçoxlu sənət görmüşdü. Yəni həmin o şey, o davam edir. Ənənə davam edir. Bəli, yəni bu gerçəkdən sevindirici aldı, fərəhləndirici aldı. Pərvan xanım, verilişimizin sonuna gəlib çatdıq. Mən istəyərdim ki, kitablarınız haqqında, mən bilən, siz antologiyadan başqa Qulam Hüseyn Saidinin əsərini yazmışsınız, onun haqqında kitab yazmışsınız və son dönəmdə də bir başqa kitabınız, Güney Azərbaycan, deməli, Cənubi Azərbaycan yazılır, səhv etmirəm orada. Ümumiyyətlə, bu bir dəfəlik Güney Azərbaycan ifadəsinə keçirməyin mən tərəfdarıyam. Çünki dilimizdə daha yaxşı səslənir, bir də əsil türkçədir. Və Güney Azərbaycanla bağlı. Mən istəyərdim kitablarınızı haqqında qısaca da olsa hansı kitablardır, heç olmasa adlarını. Çünki hər kitabın özü bir mövzudur, hər kitabın özü bir verilişdir. Bugünkü verilişimizə sığmayacaq. Heç olmasa kitablarınızın adları haqqında bizim izləyicilərimizə məlumat verərdiniz. Çox sağ olun. Mən ümumiyyətlə, siz o Güney-Cənub sözünə toxundunuz. Onu deyim, mən də tərəfdarıyam. Amma Güney desin, yəni ki, təmiz cılxa türkçəmizdədir. Amma rəsmi bizdə ifadə Cənubdur. Yəni razıyam sizdən. Yəni ki, rəsmi dair belə biraz bağlı olduğum üçün, elmi araşdırmacı olduğum üçün məcburam. Cənubu Azərbaycan qəbul edildi. Kitablarım bayaq ola bilər adını çox qeyd elədim. Güney Azərbaycan Ədəbiyyat Antologiyasıdır biri. Sonra o biri Cənubu Azərbaycan belə deyək, ədəbi şəxsiyyətlər, portretlər. Ədəbi şəxsiyyətlər, portretlər. Bunu mən daha doğrusu birinci hissə, ədəbiyyat tarixi formasında işləyirəm. Burada 20 dənə, 20 ədəbi şəxsin portreti, portret o çirkindən vermişəm. Onun yaradçılığı, ömür yolu ona deməli nəzər salıb, araşdırmışam və tanıtmağa çalışmışam onları. Bəli. Sonra növbəti bir kitab Cənubi Azərbaycan Ədəbiyyatı məsələləridir. Belə qalsın orada görür. Burada mətbuatdan bağlı, ədəbi dildən bağlı, ümumiyyətlə bu mədəni gəlişmə ilə bağlı, sonra orada problem məsələləri var. Mətbuatda mən, belə deyək də, mən mətbuatda çoxdan çıxış edirəm. Mən, belə deyək də, mən əsas qəzetçilikdən, jurnalistikadan gəlmişəm. Araşdırma yoluna, ədəbiyyata gəlmişəm. Ona görə də mən elə, belə deyək, elə qələm aldığım günlərdən elə ən çox da Cənubi Azərbaycan, Güney Azərbaycan haqqında yazmışam. 90-cı illərdən başlayaraq. Və həmin illərdə Xalq qəzetində hətta bir vaxtlar mən rubrik aparırdım. 2000-ci illərdə. Vali-ayrı qəzetlər, jurnallarda gedən yazılar, problem məsələlər qoyurdu. Onların bir qismini toplayıb kitab şəklində çıxartdım. Yəni ki, bu həmin bu kitabdır. Sonra bir kitabda Qulam Hüseyn Səidi haqqında siz də bəhs elədiniz. Onun nəsr parçaları var burada. Ön sözlə yazmışam, burada izahlar da var. Belə deyək, bu əski Əlifbadan Güneydə çap olunan bir neçə tərcüməçi var. Onların əsərlərini götürüb çevirmişəm.
Amma yəni burada olan kitablar yəni müəyyən hissəsidir, amma o biri kitabların da adları əgər yadınızdadırsa, sadə deyərdiniz. Kitabların təbii ki, olduğu kimi ola bilər. Doktor Cavateyyət haqqında sizin monoqrafiyanız var. Monoqrafiyamdır. Onu gördüm. Sonra 40-cı illərdə bayaq adını qeyd elədim. Azərbaycan jurnalı çıxırdı Təbrizdə. Əskərlik bayına. İnandırım ki, o çox nəfis tərtib. Hətta o vaxtda elə indi mövzündə də o cür deyilənə görə, bəlkə Rus araşdırıcıları deyir ki, çox nəfis şəkildə rəngli olurdu, illüstrasiyalı olurdu və təsəvvürün oradakı şəkillərdə biri Təbriz olurdu, biri belə panoram Təbrizdən olurdu, o birisi Şəkidən olurdu. Nə bilim, Gəncədən olurdu. Və yaxud da Bakı. Bəli. Və orada gördüm ki, orada çox maraqlı materiallar var Təbrizin tarixi ilə bağlı. O vaxtlar Təbrizdə hansı rəsm əsərləri nümayiş olunur, hansı dram əsərləri göstərilirdi. Nə bilim, bizim tanınmış filosofumuz Heydər Hüseynovun əsərləri o da çap olunurdu. Bu tayda belə deyək, bir yasaq idi. Yəni ki, rəsmi olsa kimi bizim yazıçımız ona yəni ki onu verə bilmişdi o jurnalda Təbrizdə olurdu deyə. Yəni ki burada ürəklərindən keçənləri orada verə bilirdilər. Bizim də çox ziyalılarımız. Onunla bağlı deməli Azərbaycan jurnalı hər ki tayın gerçəyinəsi Azərbaycan jurnalı. Sonra Məmmədağ Zehtabini bizdə onun tarix kitabından əski deməli Günəz İran türklərinin əski tarixi. Amma onu ədəbiyyatçı kimi burada müdafiə eləyibdi, elmiş yazıbdı və gözəl şeirləri var, tanımırdılar. Mən onun şeirlərini topladım, əskər lifadan çevirdim və ön sözü ilə onu su deyibdir mənə əvvəldə anam, bəli, bəli. Alt kişi yox. Oradan da möhtəşəm bir şeirdir, gerçəkdə möhtəşəm bir şeirdir. Başqa dilim var mənim, elə o şeir içindən götürdüm. Yəni, bax, çox təşəkkür edirik sizə Pərvanə xanım. Yəni biz yəqin ki növbəti görüşlərimizdə konkret olaraq sizin əsərləriniz haqqında danışacağıq, amma bu gün bir Dünya Azərbaycan ədəbiyyatının dünən haqqında danışdıq, bu gün haqqında danışdıq və quzeydə görülən işlər haqqında və özəlliklə sizin timsalınızda görülən işlər haqqında danışdıq. Bu axarıncı olsun. Yəni həm Dünya Azərbaycanda ədəbiyyatın inkişafı bizi qürurlandırır. Həm Quzey Azərbaycanda o ədəbiyyat haqqında araşdırmalar, ədəbi şəxsiyyətlərimizin təqdimi də bizim üçün vəzifədir, borcdur. Bu borcu gerçəkdən şərəflə yerinə yetirən sizin timsalınızda alimlərimizə öz təşəkkürümüzü bildiririk. Və bugünkü verilişimizin burada sonuna gəlib çatdıq. Bir daha təşəkkür edirik sizə bugünkü verilişimizə gəldiniz. Təşəkkür edirəm. Sağ olun Pərvanə xanım. Əziz izləyicilər, nəzərinizə çatdırırıq ki, bugün Güney Azərbaycanda ədəbiyyatın dünəni və bugünündən danışdıq və verilişimizin qonağı filologiya üzrə fəlsəfə doktoru, dosent Pərvanə Məmmədli idi. Sağ olun, sağ ola qalın.